Salatu vesselamu ala rasulina Muhammed ve ala alihi ve sahbihi ecmain. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Demel evvela dua edirəm ki Allah azze ve celle oruçlarımızı kabul etsin ve bizi bu ay ile faydalandırsın. Ve sonra nəsiyyətimi uca Allah'ın bu ayələriyle başlayıram. Hansı ki bu ayələri birazdan təravih namazında oxuyacağam. Allah Azze ve Celle buyurur ki, Euzü billahi mineşşeytanirracim وَلَقَدْ خَلَقْنَاكُمْ ثُمَّ صَوَّرْنَاكُمْ ثُمَّ قلنا للملائكة اسجدوا لآدم فسجدوا إلا إبليس لم يكن من الساجدين. Allah Subhanahu taala Adem'i halk edenden sonra bütün meleklere emirliyor ki Adem'e secde edin. Ve hamısı secde edir. İlla İblis lem yekun min es-sacidin. Yalnız İblis secde etmir ve secde edenlerden olmur. Ve uca Allah buyurur ki قَالَ مَا مَنَعَكَ أَلَّا تَسْجُدَ اِذْ اَمَرْتُكُ Sənə nə mani oldu ki, əmr etdiyimə səcdə etmədin? Və iblis deyir ki, قَالَ أَنَا خَيْرٌ مِنْ خَلَقْتَنِي مِنْ نَارٍ وَخَلَقْتَهُ مِنْ طِينٍ Ki, mən ondan daha xeyirliyəm. Yəni, Adəmdən daha xeyirliyəm. Çünki məni oddan xəlq etmişsən, Adəmi isə torpaqdan. Və iblis qiyas eləyir, yəni müqayisə eləyir. Və öz zənnincə odu torpaqdan əfsəl görür. Əslində o torpaqdan əfsəldir. Çünki torpağın odu əmələ gətirən ağacdır, o da torpaqda bitir. Od əslində torpağa möhtacdır. Mənbə cəhətindən. Hətta bu qiyas batildir. Və ikincisi də ki, Allah Azza və Cəllənin əmri olan yerdə qiyas olmur. Və sonra Allah Azza və Cəllə ona qiyamətəcən möhlət verir. O zaman ki, o Allahdan bunu istəyir. Və uca Allah buyurur ki, qala innəkə minəl muzarin. Həqiqədən sən möhlət verilənlərdənsən. Və xülasə, nəsiyyətimdə məqsəd bu deyil. Məqsəd indi deyəcəyim ayədir. Və sonra iblis o zaman ki, Allahdan vəd alır. Qiyamətəcən möhlət alır və gör nə deyir. Deyir ki, لَاَقُعُدَنَّ لَهُمْ صِرَاتَكَ الْمُسْتَقِيمِ İblis dedi ki, mən sənin düz yolunun üzərində oturacam. Sırat-ı müstəqim üzərində oturacam. Sual. Kim bu ayədən nə fayda götürdü? Yəni Allah subhanahu taala buyurur ki, İblisin belə dediyini xəbər verir. لَاَقُعُدَنَّ لَهُمْ صِرَاتَكَ الْمُسْتَقِيمِ O kulların üçün sənin doğru yolun üzərində oturacaq. Yəni bu dəlildir ki, iblis daima sırat-ı müstəqim üzərində oturur. Yəni məsələn, iblisin tutaq ki, bar qabağında oturmaz. Ehtiyacı yoxdur orada oturmağa. Və iblis gedib pirlərin qabağında oturmaz. Çünki orada oturanlar var. Ona əvəz edənlər var orada. Yəni, ehtiyac yoxdur gedib orada oturmağa. İblis daima oturar sırat-ı müstəqim üzərində, doğru yol üzərində. Və fikir ver. Sümmə ləətiyənəhum min beynə əydihim və min xalfihim və an əymənihim və an şəmailihim və lə təcudu əksərahum şəkirin. Sənin dost doğru yolun üzərində oturacam və sonra insanlara önlərindən, arxalarından, sağlarından və sollarından yaxınlaşacağım. Və görəcək və insanların əksəriyyətini şükredən görməyəcəksən. Təbii ki, bu ayədə məqsəd ön, arxa, sağ, sol deyəndə məqsəd cihət yön deyil, istiqamət deyil. Məqsəd başqa şeydir. Və buna görə İbn-i Qeyyim rahimehullah ümumən şeytanın insana
yaxınlaşma yollarını dörd hissəyə bölür. Yəni, şeytan insana ən əsas dörd dənə qapıdan yaxınlaşar. Və onlardan birincisi şirk qapısıdır. Çünki iblis bilir ki, bundan böyük qapı yoxdur insanı zəlalətə salmaq üçün. Uca Allah Quran-ı Kerimdə buyurur ki, İnna Allaha la yaxfiru ən yüşrəkə bihi və yaxfiru mədunə zəlikə limən yeşə. Allah qiyamət günü ona şərik qoşulmasını bağışlamayacaq. Və şirkdən başqa günahlar Allah Azza və Kəllənin istəyi altındadır. İstədiyinə bağışlayar və istədiyinə əzab verər. Və iblis bunu bilir. Və iblis bilir ki, ən böyük zülm şirkdir. Fikir versən, o zaman ki, Luqman əleyhissalam oğluna nəsiyyət edir və nəsiyyətini bu kəlmələrlə başlayır. Deyir ki, Yə bunəyyə lə tuşrik billəh, innə şirkə ləzulmun azim. Ey oğlum, Allaha şərik qoşma, həqiqətən şirk ən böyük zülmdür. Və mən bir şey var, onu dərslərimin birində qeyd eləmişdim və indi də xatırladıram. Bu hicabla əlaqəli mitinglərdə baxıram, bir video rolikdir. Deməli, kişilər, qadınlar çıxıb, hicablı qadınlar da çıxıb. İndi bir qadını biraz vurublar, çəkiblər ora-bura, inciyib. Və o anda insan gözləyir ki, Allahdan nəsə yardım diləyəcək. Çünki biz bilirik ki, hətta Məkkə müşrikləri belə sıxıntılı anlarında xalis Allaha yönəlirdilər. Necə ki, Şeyx Muhammed İbn Abdülvahab rahmehullah kitablarının birində buyurur ki, bəzi hallarda Məkkə müşriklərinin halı indiki müşriklərin halından daha xeyirlidir. Çünki Məkkə müşrikləri firavan günlərində Allah Azza və Kəllə şərik qoşardılar. Və işləri çətinə düşəndə bütün dini xalis Allaha yönəldər və ixlasla Allaha ibadət edərdilər. Və bunu Quran bəyan deyir. Uca Allah buyurur ki, onları dənizdə bir fırtına tutsa, onlar nə edərlər? Xalis Allaha dua eləyərlər. O zaman ki, Allah onları sahilə çıxartdı, başlayarlar Allah Azza və Kəllə şəriklər qoşmağa. Bu ayə dəlildir ki, müşriklərin halı bu idi. Bugünkülər fərqlidir, hətta dər günlərində belə Allahdan qeyrisinə yönəlirlər. Və misal bu. Qadın həmin anda belə ən çətin anı idi. Ağlaya-ağlaya dedi ki, ey sahibə zaman, hardasan, gəl çıx da. Hətta o anda Allah Azza və Kəllə bu insan yadına düşmədi. Bu nədən xəbər verir? O insan qəlbindən. Yəni, hətta o anda belə Allah Azza və Kəllə onun dilinə gəlmədi. Çünki Allah bilir, axırıncı dəfə Hasan Allah Azza və Kəllə səslənib. Və xulasa, bu insan ora niyə görə çıxıb? Ona görə çıxıb ki, güya ki, zülmü aradan qaldırsın. Məktəblərdə hicaba qadağan qoyublar və bu zülümdür. Niyə zülümdür? Haqqımızı əlimizdən aldılar. Bu iddiana çıxıb ki, zülmü aradan qaldırsın. Və unudur ki, özü ən böyük zalimdir. Çünki şirkdən böyük zülüm var, şirkdən böyük zülüm yoxdur. Özü əslində ən böyük zalimdir. Özü ən böyük zülmün içərisindədir, ondan kiçik zülmü həll eləmək istəyir. Sən özün ən böyük zülmünlə, şirkinlə bu cəmiyyətdən böyük problemsən. Mən, məsələn, bir yetimin malını yiyərəm, bir qulum haqqına girərəm. Allah Azza və Kəllə buyurur ki, لَا تَأْكُلُوا أَنْوَالَهُمْ إِلَى أَنْوَالِكُمْ Onların, yəni yetimlərin mallarını öz mallarınızla birgə yemeyin. Bu qulun haqqıdır. Qulun haqqına girərəm, yenə də Allah Azza və Kəllənin istəyi altındayam. Qiyamət günü istəsə əzab edər, istəsə rəhməti ilə mənə bağışlayar. Ancaq mən Allah Azza və Kəllənin haqqına girsəm və Allahın haqqı nədir? İbadəti yalnız ona yönətmək. Bu ən böyük zülümdür. Çünki sən məxluqun yox, xaliqin haqqına girirsən. Və nəticə, İnnəhu mən yüşrik billəh, fəqəd harramallahu aleyhil cənnə. Kim ki Allah şərik qoşdu. Allah ona cənnətə haram etdi.
Artıq bu insanın üzünə cənnətin qapıları bağlıdır. Və ehtimal yoxdur ki, açılsın. Və bu şeytanın ən böyük qapısıdır. İbn-i Qeym rahmetullah buyurur ki, bu şeytanın ən böyük qapısıdır. Şeytan insanları birinci bu qapıdan yaxınlaşar. Yaxşı, bu qapını ilk dəfə İblis Hasan açdı. Nuh aleyhisselamın vaxtında. Ümumiyyətlə, Nuh aleyhisselama can, Adəm aleyhisselam ilə Nuh aleyhisselam arasında 10 nəsil gəlib keçib. 10 əsr yox, 10 nəsil. Bəzi qardaşlar elə zənn eləyir ki, 10 əsr. 10 əsr, 1 əsr, 100 ildir. 10 nəsil. O vaxt nəsil 1000 il, 2000 il gedərdi. Nuh aleyhisselamın yaşına bax. Əlfə sənətin illə 50 amə. 1000 ildən 50 il az. 950. Hələn bunda da ixtilaf olub. 950 il bunun ömrü olub. Yoxsam sırf peyğəmbərliyindən sonraki dəvəti. Hələn peyğəmbərliyindən sonraki dəvətini bu cür götürsək, ömrü daha çox olur. Azı 950. Deməli, o vaxt insanlar bu cür yaşayırdılar. Və uzun ömürlü idilər. Və bəzi hədislərdə gəlib, Süleyman əleyhissalamın padişahlıq dövrü, sultanlıq dövrü 500 il olub. Və xülasə, Adəm əleyhissalamdan Nuh aleyhissalamacan yer üzərində ən böyük zülüm yox idi, şirk yox idi. Asiliklər var idi. Və ilk asili edən yer üzərində kim olub? Kim? Nuhun oğulları. Yox. Qabil. Adəm əleyhissalamın oğlu. Qabil öz qardaşı Habili öldürüb. Deməli, olub. Nuh aleyhissalamacan bu cür asiliklər olub. Amma ilk şirk Nuh aleyhissalam vaxtında çıxır. Necə? Nuh aleyhisselamın zamanında bəzi salih insanlar var idi. Vəd, Yuva, Yahuz, Yauq, Nasr, Nuh surəsində adları var. Necə İbn Abbasdan, radiyallahu anhümədən, rəvayətdə gəlir ki, hətta bu insanlar, adlarını çəkdiyim insanlar, salih insanlar olurlar və insanlara xidmət ediblər. O zaman ki, bunlar ölür, Şeytan insanlara vəsvəsə verməyə başlayır ki, onlar sizin içərinizdə olanda siz onları sevirdiniz, sayırdınız, hə. Bəs indi nə tez unutdunuz? Neyini? Şeytan vəsvəsə verir ki, onların qəbirlərini ziyarət edin. Və xülasə başlayırlar bu insanların qəbirlərini ziyarətgaha döndərməyə. Yəni, qəbir ziyarət, adi qəbir ziyarətindən söhbət gedmir. Xüsusi qəbirləri xüsusi ziyarətgaha döndərirlər. Və nəticə olur ki, bu nəsil gedir, başqa bir nəsil gəlir və bu nəsil gözünü açır, görür ki, insanlar müəyyən 4-5 dənə qəbir var, o qəbirləri ziyarətə gedir. Və sonra şeytan bu nəsilə də vəsvəsə verir ki, həmin salih insanların şəkillərini, timsallarını çəksinlər və evlərində qoysunlar, necə indi qoyurlar maşınlara, evlərə, səhər, axşam baxıb onları xatırlasınlar. Bu nəsil də belə gedir və növbəti nəsil gəlir və şeytan onlara əmr edir ki, onlara ibadət edir. İlk nəsilə bunu deyə bilməzdi. İlk nəsilə, çünki şeytan hiləkardır və şeytan öz hiləsində səbirlidir və Allah Azza və Cəllə birazdan oxuyacağımız surədə buyurur ki, innahu yarakum huwa wa qabiluhu min haythu la tarawnahum. O, iblis və onun ordusu sizi görür, siz onu görmədiyiniz yerdən. Söhbət şeytan vəsvəsələrindən gedir. Hətta sən hiss eləmədiyin yerdən, gözləmədiyin yerdən sənə gəlir. Buna görə deyiblər ki, vəsvəsə, yəni fısıltı. Hiss eləmirsən ki, bu həqiqətdir, yoxsa yalan. Və insanlar başlayırlar Allah Azza və Cəllə şərik qoşmağa, Allahdan qeyrisinə ibadət etməyə və Allah Azza və Cəllə ilk rəsul olaraq Nuhu göndərir. Və Nuh aleyhissalamdan sonra bütün peyğəmbərlərin dəvəti də bunun üzərində qurulur. Və uca Allah buyurur ki, ləqad
وَلَقَدْ بَعَثْنَا ف۪ي كُلِّ اُمَّةٍ رَسُولًا اَنِعْبُدُ اللّٰهَ وَاَجْتَنِبُ الطَّاغُوتَ Biz her bir tayfaya Allah'a ibadet edin ve tağutlardan çekinin diye Resul gönderdik. Ve hulasa bu birinci kapıdır. Ve iblis bu kapıdan neçe ümmetleri helaka sürüklüyor. Hatta bu ümmetten neçe tayfaları. Hansı ki insanlar çıxdılar dediler ki Allah üstü. Kesmiş ümmetlerden insanlar çıxdılar ki dediler Allah üstü. Ve Allah üstten üçüncüsüdür. Ata, oğul ve müqaddes ruh. Ve uca Allah buyurur ki, لَقَدْ كَفَرَ الَّذ۪ينَ قَالُوا اِنَّ اللّٰهَ ثَالِثُ ثَلَاثًا Allah üstten üçüncüsüdür deyenler kafir oldular. Ve sonra geldi, bu ümmetten de tayfalar çıktı. Dediler ki, Allah üstten üçüncüsüdür. Allah, Muhammed, ya Ali. Uca Allah buyurur, لَقَدْ كَفَرَ الَّذ۪ينَ قَالُوا اِنَّ اللّٰهَ ثَالِثُ ثَلَاثًا O kesiler kafir oldular. Dediler ki, Allah üçten üçüncüsüdür. Bu en büyük kapıdır ve en büyük zulümdür. Ve sonra ikinci kapı, asililer kapısıdır. O zaman ki, şeytan görür ki, şirk kapısından insanı öz zalaletine sala bilmir. Yani insan muvahhiddir. Muvahhiddir. Tevhid ehlidir. İbadetlerinde muhlisdir. Yani la ilahe illallahında problem yoxdur. Ve keçir sol tarafta vesveselere. Bu da asililerle olan vesveselerdir. Asililerle olan vesveseler. Ve bu mövzu geniş mövzudur. Bu mövzuya girmirəm, yəni bu məsələyə girmirəm, çünki asililər mövzusu geniş mövzudur. Və sonra şeytanın sağ tərəfdən vəsvəsəsi var. O zaman ki, iblis insanı şirk qapısından içəri sala bilmir, insan müvahiddir. Sonra başlayır sol tərəfdən vəsvəsələr verməyə, asililər ilə insanı öz zəlalət yoluna salmağa. Gör ki, insan bu məsələdə də sabitdir. Yəni, mümindir, muttaqidir. Allah Azze ve Celle qarşı asi deyil. Bu qapıdan da şeytan əlini üzür. Sonra gəlir üçüncü qapı. Sağ tərəfdə insana yaxınlaşması, bu da öz dini ilə onu aldatmasıdır. Yəni, bidətlər ilə onu azdırması. Bu da nəyə bənziyir? Sol tərəfdən vəsvəsəsi asililər, qırağdan gələn hücumdur, sağ tərəfdən bidət ilə olan vəsvəsələr isə dinin içindən olan azdırmadır. Buna deyirlər, sanki ağacı içindən yiyən qurd. Və nə qədər tayfaları bu ümmətdə iblis bu qapı ilə azdırır, xüsusən də sufiləri. Bax onların halına, onların ixlaslarında bəlkə də problem yoxdur. Abiddilər, zahiddilər, ancaq bidət əhlidilər. Muhammed Resulullah onlarla problemlidir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, فَإِنَّ أَسْتَقَ الْحَد۪يثِ كَلَامُ اللّٰهِ Həqiqətən kəlamların ən doğrusu Allah'ın kəlamıdır. وَخَيْرَ الْحَد۪ي هَد۪ي Muhammedin sallallahu aleyhi ve sellem Və yolların ən xeyirlisi də Muhammed sallallahu aleyhi ve sellem yoldur. Ve en şerli yol dinde uydurulan yollardır ve dinde uydurulan her şey bid'at, her bid'at zalalet ve her zalalet de cehennem odudur. Ona göre İbn Mes'ud radiyallahu anhu buyurur ki sünnette azlık bid'atlı çoxluqdan əfsəldir. Ve tələb olman budur. Yani əməlin az olsun Ancaq sünnəyə müvafiq olsun. Çox olub, bidət olmaqdansa. Və necə ki, tabiinlərdən biri görür ki, bir nəfər daima süb namazından sonra 2 rükət, 4 rükət namaz qılır. Və biz də Muhammed sallallahu aleyhi ve sellemin şəriətindən bilirik ki,
Sübh namazından sonra namaz kılmak qarağandır. Düzdür mü? Və həmin tabi'in onu bu əməlindən çəkindirir. Və gör nə deyir? Deyir ki, ey filan, sən elə iddia edirsən ki, Allah Azza və Cəllə qiyamət günü ona səcdə etdiyimə görə, bu ibadətimə görə məni qınayacaq, cəzalandıracaq. Alimin cavabına bax. Buyurur ki, ola bilsin Allah Azza və Cəllə ona səcdə etdiyimə görə səni qınamasın. Ancaq Muhammed sallallahu aleyhi ve sellemin sünnetine muhalif olduğuna göre cezalandırsın. Məqsəd budur. Ona göre her bir ibadet kabul olunur. O şartla ki, o ibadet halis Allah için olsun. Çünkü uca Allah buyurur, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ Onlara dinde ibadeti yalnız Allah'a yönelderek ibadet etmelere emr olunur. Ve bir de ikinci şart edilen ibadet Muhammed sallallahu aleyhi ve sellemin şeriatına muvafiq olmalıdır. Ve uca Allah buyurur: "Ya eyyuhellezine amenu ati'ullah ve ati'ur rasul ve la tubdilu a'malakum." Ey iman edenler, Allah'a ve onun resuluna tabi olun, öz əməllərinizi küçüləməyin. Ve bu ayet delildir. Allah ve resuluna tabi olunmadan edilen her bir əməl batildir. Ve ona göre her bir əməl bu iki şart ile kabul edilir. Ve bu iki şart ibadette aslında La ilahe illallah Muhammed Resulullah'ın talebidir. Şehadet kelimesinde La ilahe illallah'ın senden talebi odur ki ibadetinde Allah'a karşı ihlaslı olasan. Ve Muhammed Resulullah şehadetinin talebi odur ki ibadetinde Allah Resulü'nün sünnetine muvafiq hareket edersen. Ve mesela bir insan zöhr namazını 4 rükət yox, 6 rükət qılsa və sonra da desə ki, mən istəyirəm Allah Azza və Cəlləyə daha çox ibadət edeyim. Baxma ki, niyyəti yaxşıdır, etdiyi əməl bütün müsəlmanların ittifaqı ilə batıldır. Niyə? Çünki Allah Rasulunun sünnətində, şəriətində zöhr namazı 4 rükət gəlib. Nə olsun ki, sən çox istəyirsən? Və bu qapı, bidət qapısı şeytanın sağ tərəfdən insana yaxınlaşmasıdır. Və o zaman ki, şeytan bu qapıdan da insanı içəri sala bilmir və görür ki, insan sünnət üzərində sabitdir. Və sonra keçir dördüncü qapıya. Yəni, insan tövhid əhlidir, sünnət əhlidir və muttaqidir, mümindir. Və şeytan keçir dördüncü qapıya. O da hansı qapıdır? İki, xeyirdən daha az olan xeyrə insanı yönətməsi. Yəni, insan artıq xeyir içərisindədir. İnsan abiddir, ibadət edir, müvahiddir, sünnət əhlidir, mümindir. Yəni, onun dinində problemi yoxdur. Fəqət, Rəbbinə gedən yolunda qabağında çoxlu xeyirlər var. Və şeytan daima istəyər ki, onu çox xeyirdən məhrum edib, az olan xeyrə yönətsin. Hətta bunda da qənimət əldə etsin. Məsələn, kimlərinsə başını elə məsələlərlə qatır ki, böyük xeyirlər qalır, elə məsələlərlə məşğul olur ki, və cəmaat öz içərisində parçalanır. Və baxırsan ki, şeytan məqsədinə nail olur. Və bu da dördüncü qapısıdır. Və çox vaxt insanlar bu qapını unudur. Və o xeyirlərdən biri nədir? Əməli az edib, davamlı etmək. Nəinki çox edib, yarımçıq etməkdən. Məsələn, sənin qabağında iki xeyir var. Biri odur ki, sən bugün qalxdın, vitr namazına 11 rükət qıldın. Bir həftə belə getdi. Və bir həftədən sonra, bir həftədə istirahat elədin, heç qılmadın. Biri var bu, bir də var ki, gündə 3 rükət qıl. Lap bir rükət qıl. Amma hər gün qıl. Bir də var bu. Sizsə daha çox xeyir hansındadır? Az olub davamiyyətli olanda. Möminlərin anası Ayşə radiyallahu anhə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə ən sevimli gələn əməl az olub
davamlı olan əməl idi. Və ona görə sahabələr daima əməl edəndə azdan başlayardılar. Hətta şeytanın bu qapısını bağlamaq üçün. Sonra şeytan onları böyük xeyirdən məhrum etməsin. Yəni, kiçik xeyirdən başlayardılar, böyüyə doğru gələrdilər. Və ona görə sahabələr daima kiçik əməldən başlayardılar. Və ömürlərinin axırına can artırardılar. Və onlar çox əməldən aza düşməyi nifaqdan görürdülər. Münafiqlik sayırdılar. Və sonra şeytanın vəsvəsələrindən bir iki kəlmə demək istəyirəm. Bunun adı mövzunu tamamlayın. Hətta namazı qılaq. Deməli, İbn-i Qeym Rəhməllah İğafətül Lihfən Min Məsati Şeytan əsərində həmçinin İbn-i Cövzi Təlbüsül İblisdə şeytanın vəsvəsələrindən danışanda söhbət gedir şeytanın ibadət əhlinə ibadətdə olan vəsvəsələri. Məsələn, namazda olan vəsvəsələr, dəstəmazda olan vəsvəsələr, niyyətdə olan vəsvəsələr, dəstəmaz alır, filan əzanı yudum ya yox, yaddan çıxdı ya yox, dəstəmazı alıb qutardı, dəstəmaz pozuldu ya yox. Bu cür vəsvəsələr. Və bir şey bil ki, şeytanın vəsvəsələri zəifdir. Və şeytan öz hilə, yəni vəsvəsələrində hiləkərdir və səbirlidir. Hər kəs özünə baxsın, çox vaxt dəstəmazda vəsvəsə harada gəlir? Başda. Çox vaxt vəsvəsə başda gəlir ki, məslədim ya yox. Niyə? Bu özü dəlildir ki, bu vəsvəsədir. Çünki şeytan heç vaxt qola vəsvəsə vermir. Çünki qola vəsvəsə versə, bu vəsvəsə olmayacaq. İnsan görür axı. Görür ki, yaşlı ya yox. Özü bu vəsvəsə olmadı. Başına baxa bilmir. Çünki əli yaşdı, vursa da hiss eləyə bilmir. Gərək qıraqdan birinə desin ki, bir dənə bax gör, yaşlı ya yox. Fikir ver, hiləsinə. Bu özü dəlildir ki, bu vəsvəsədir. Dünənləri, deməli, dəstəmaz almışam, təravihə hazırlaşıram. Dəstəmaz aldım, çıxdım hamamına, birdən vəsvəsə gəldi ki, başıma məsələməmişəm. Sonra öz-özümə deyirəm ki, yəni işləyir. Niyə görə məhz baş? Hasan vəsvəsə gəlir, məhz başa gəlir. Vəsvəsə budur. Və məsələn, sən namaza durursan, şeytan vəsvəsə deyir ki, dəstəmazın yoxdur. Çünki biz bilirik ki, dəstəmazsız namaz nədir? Batildir. Sən öz-özümə düşün ki, yəni boşa düşmürəm, dəstəmazsız mən namaz qılıramsa, yəni həqiqətən də dəstəmazım yoxdursa, bu əslində şeytana sərfləməlidir. İbadətim batildir. Şeytan mənim ibadətimin qeydinə qalır. Mən vəsvəsə verir ki, yəni, get tezdən dəstəmaz al. Yəni, namazın batildir. Bu dəlildir ki, vəsvəsədir. Aydındır. Və yaxşı. Hətta elə vəsvəsələr var ki, məsələn, sufilər niyyət məsələsində vəsvəsə eləyiblər. Və başlayıblar niyyəti qəlbdən dilə keçirməyə. Və vəsvəsə nəticəsində dinə bir bidət gətiriblər. Elə bir bidət ki, nəinki sünnəti, hətta fərzi aradan qaldırıb. Çünki qəlb ilə niyyət nədir? Fərz. Bəzən insanlar dil ilə niyyət edəndə qəlb ondan qafil olur. Hətta fərz aradan gedir. Ona görə bəzi bidətlər ilə nəinki sünnətlər, hətta fərzlər də aradan gedir. Bu qaydadır ki, şəriətə bir bidət gəldi, bir sünnə aradan gedir. Bəzən olub ki, şəriətə bir bidət gəlib, nəinki sünnət, vacib, fərz olan bir şey aradan gedir. Və yaxşı əlac nədir? Vəsvəsələrə qarşı ən böyük əlac o vəsvəsəyə fikir verməməkdir. Xüsusən də o vəsvəsəçilər ki, artıq o bunda xəstəlik alını götürür. Elə insanlar var ki, artıq müvasvəsdir. Yəni, vəsvəsə xəstəliyinə tutulmuş adam artıq əl çəkə bilmir. Ümumiyyətlə, vəsvəsə nəyə bənzəyir? Belə bir misal verim. Misal üçün, iki nəfərdir bu qardaş və mən. Bir tunellə gedirik. Və ayrı bir tunellə gedir yol ilə və mən də ayrı bir yol ilə gedirəm. Və nəzərinizdə tutun ki, bu yol İslam yoludur.
Və səni aparır nəyə? Allah Azza və Cəllə razılığına, sevgisinə, rızasına aparır. Bu yol. Və yolun ortasında bir hörümçək torudur. Bu hörümçək toru da qoy olsun şeytan vəsvəsələri. Niyə qoyur məhz hörümçək toru? Çünki hörümçək torundan zəif ev yoxdur. Və şeytanın vəsvəsələrindən də zəif şey yoxdur. Baxma ki, hörümçək toru zəifdir, amma yapışqandır. Baxma ki, vəsvəsələr zəifdir, insana yapışandır. Və iki insan gedir, hər öz yoluyla, hər ikisinin də qabağına bu tor çıxır. Aqil insan nə edər? Aqil insan düşünür ki, hörümçək toru zəif yuvadır. Əli ilə götürər və toru çəkər və yoluna davam edər. Yəni, vəsvəsə ilə qarşılaşdı bu yolda, vəsvəsəyə fikir verməz və ibadətinə davam edər. Muvasfiz, bu vəsvəsə xəstəliyinə tutulan adam nə edər? Gedər, tor qabağına çıxdı, başlayar o toruna oynamağa. Və o oynadıqca tor üstünə yapışar. Yəni, insan başlayır vəsvəsələrlə oynamağa və nə qədər ki, vəsvəsələrlə oynayar, o vəsvəsə onun üzərinə yapışar. Və qıraqdan insanlar baxar ki, baxma ki, o tor nə qədər zəif idi, ancaq o insanı o yoldan neynədi? Saxladı. Vəsvəsə budur. Baxma ki, nə qədər zəifdi, insanı Rəbbini aparan yoldan saxlaya bilir. Ona qədər ən əsas və tək əlaz budur. Allah Azza və Cəllə sığınmaq və vəsvəsə gələndə ona fikir verməmək. Çünki o kəs ki, müvasfisdir, o bilir ki, ona gələn vəsvəsədir. Fəqət əl çəkə bilmir. Qəlbi rahat olmur deyə. Əlaz yalnız budur. Vəsvəsə gələn anda ona fikir verməmək. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi eşidib, fayda götürən qullarından etsin. Və Allah Azza və Cəllə sırat-ı müstəqim üzərində bizi sabit eləsin. Amin. Durmaqsa inşallah. Səhvlər düzəlir.